Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Sabirabad rayon icra hakimiyyəti başçısı aparatının memarlıq və tikinti şöbəsinin müdürü Müşfiq Vidadioğlu Qasımovun qanunsuz əməlləri ilə əlaqədar daxil olmuş məlumat əsasında həyata keçirilmiş təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Bu barədə Axar Asa Baş Prokurorluqdan məlumat verilib. Aparılmış əməliyyat istintaq tədbirləri ilə Müşfiq Qasımovun FHŞ-nin tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin Dövlət Əhəmiyyətli Obyektlər üzrə Dövlət Tikinti Müfəttişliyinin baş məsləhətçisi Eldar Musaoğlu Quliyev və digər şəxslərlə qabaqcadan əlbir olaraq Sabirabad rayonu ərazisində yerləşən qeyri-yaşayış obyektində tikinti işlərinin aparılmasına icazə verilməsi, bunun üçün zəruri olan memar rəyi və digər aktların verilməsinə köməklik göstərilməsi üçün onlara müraciət etmiş vətəndaşdan külli miqdarda rüşvət almalarına əsaslı şübhələr müəyyən edilib. Toplanmış kifayət qədər sübutlar əsasında Müşfiq Qasımov və Eldar Quliyevə Cinayət Məcəlləsinin 311.3.1 və 311.3.3 maddələri ilə ittiham elan edilməklə məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində istintaq davam edir. Ermənistan hakimiyyəti sensasion plan üzrə hərəkət edir. Bəzi mötəbər mənbələrdən aldığım məlumatlara əsasən, yaxın vaxtlarda Nikol Paşinyan Rusiyanın Gümrüdəki hərbi bazasının Ermənistandan çıxarılması barədə Kremlə nota göndərəcək. Bundan sonra baş verənlər isə həqiqətən də bütün dünya üçün çox effekti yaşadacaq. Axar az xəbər verir ki, bu fikirləri icmal verilişinin efirində erməni politoloq Qarnik Daftyan bildirib. Nikol Paşinyanın hazırda qarşısında duran əsas vəzifə Rusiyanın Gümrüdəki hərbi bazasının Ermənistandan çıxarılmasıdır. Buna nail olduqdan sonra Ermənistana NATO qüvvələrinin hərbi bazası dəvət olunacaq. NATO isə bu işi Türkiyəyə həvalə edəcək. Ankara ilə Gümrünün özündə hərbi baza yerləşdirəcək, deyə o qeyd edib. Noyabr 2020-ci il tarixli bəyanatın 6-cı bəndində yazılıb ki, biz Laçın şəhərini tərk etməliyik. Konkret az xəbər verir ki, separatçıların lideri Araik Arutyunyan Laçın və Zabuxla bağlı bir sıra açıqlamalar verib. Qarabağı Ermənistanla birləşdirən yeni marşruta gəlincə, biz Laçından yan keçməliyik. Burada açmaq istəmədiyim sirlər var. Niyə biz bu seçimi etdik? Gələcək təhlükəsizliyimizə əsaslanır. Zabuxdan ermənilərin deportasiyası məsələsi müzakirə olunmayıb. Lakin 9 noyabr 2020-ci il tarixli bəyanatın 6-cı bəndində yazılıb ki, biz Laçın şəhərini tərk etməliyik. Zabux ilə bağlı danışıqları davam etdiririk, separatçı başı bildirib. Daha sonra o, özünün və ətrafının Azərbaycan tərəfindən nəzarətdə olduğunu bildirərək gilirlənib. Biz bəyanatın 6-cı bəndini yerinə yetirməkdən imtina edə bilərik, lakin bunun nəticələri pis ola bilər. Mən də Laçından çıxmaq siyasətinə qarşıyam, amma 120 min insanımızın taleyini düşünməliyik. Təəssüflər olsun ki, ölkədə elə bir xain şəbəkə var ki, azərbaycanlılar hətta mənim kabinetdən çıxıb parlamentinə vaxt gəldiyimi bilirlər, deyə separatçı törtöküntüsünün rəhbəri təəssüflənib. Rusiya lideri Vladimir Putin noyabrın 15-də Bali adasında keçiriləcək 20 sammitinə dəvət edilib, ancaq sammitdə iştirak məsələsində lazımi zamanda qərar veriləcək. Konkret az xəbər verir ki, bunu Kremlin sözcüsü Dmitri Peskov Moskvada keçirdiyi brifingdə deyib. Putin bu il keçiriləcək sammitə qatılıb-qatılmayacağına hələ qərar verməyib. Qərar sammitdə hansı liderlərin iştirakına bağlı olacaq? Qeyd edək ki, Ukrayna prezidenti Volodimir Zelenski də sammitə dəvət edilib. O, açıqlamasında sammitdə iştirakının hansı liderlərin dəvət olunmasından asılı olduğunu bildirib. Türkiyənin terror və təhlükəsizlik məsələləri üzrə eksperti, istifadə olan kəşfiyyat polkovniki Coşkun Başbuğun Axar Aza müsahibəsi. Coşkun bəy Madriddə Türkiyə, İsveç və Finlandiya arasında üçtərəfli memorandum imzalandı. Sizcə, bu iki ölkə terrorizmlə bağlı Türkiyə qarşısında götürdüyü öhdəlikləri yerinə yetirəcəkmi?
İsveç və Finlandiyanın öz öhdəliklərini yerinə yetirib yetirməyəcəyi məsələsinə ehtiyatla yanaşmaq lazımdır. Çünki adını çəkdiyiniz dövlətlərin və onları dəstəkləyənlərin bu məsələdə keçmişləri yaxşı deyil. Dolayısıyla hər şeyin bir anda bitdiyini düşünmək və bayram etmək doğru olmazdı. Bəs Türkiyə niyə belə riskə getdi? Çünki memorandumdakı bütün şərtlərin hamısı rəsmi Ankaranın qələmindən çıxıb. Ölkə başçısı bunu İsveç və Finlandiyanın önünə qoyaraq, əgər şərtlərimizi qəbul etsəniz, sizinlə yol yoldaşı olarıq, dedi. Hər iki ölkə qeyd şərtsiz Türkiyənin tələblərini qəbul etdi. Amma Finlandiya və İsveçin NATO üzvlüyünə hələ aylar var. Dolayısıyla Helsinki və Stokholm yenə ikiyüzlü siyasətlərini davam etdirəcəkləri təqdirdə Türkiyənin əlində verdiyi qərardan imtina etmə haqqı qalır. Üzv olmanın bəlli proseduru var. Tərəflərin götürdüyü öhdəliklər, onların yerinə yetirilməsinin yoxlanılması, əgər hər şey yolunda getsə, NATO üzvlərinin yenidən toplanıb verəcəyi qərar, üzvlüyə dəvət və dəvətin qəbulu bunlar hamısı keçirilməli prosedurlardır. Türkiyənin hə deməsi İsveç və Finlandiyanın o dəqiqə NATO-ya qəbul edilməsi demək deyil. İmzalanan memorandum 3 ölkə arasında razılaşmadı. Lakin bütün sadaladıqlarımızdan sonra bu ölkələr şərtləri yerinə yetirdikləri halda Türkiyə NATO-nun yekun qərarını dəstəkləsə və imzalasa İsveç və Finlandiya təşkilata üzv ola biləcək. Yəni burada əli güclü olan ölkə Türkiyədir. Sənəddə dərhal həyata keçirilməsi mümkün olan şərtlər də mövcuddur. Məsələn, İsveçdən dövlətimizin tələb etdiyi terrorçular var. Əgər Stokholm vaxt itirmədən həmin terrorçuları ölkəmizə təhvil versə, o zaman mənzərə daha aydın olacaq. Stoltenberg mətbuat konfransı zamanı Türkiyənin terrordan ən çox əziyyət çəkən təşkilat üzvü olduğunu vurğuladı. Bunu Türkiyənin Suriyada planlaşdırdığı yeni hərəkata NATO-nun razılığı kimi qiymətləndirmək mümkündürmü? Bunu razılıq kimi deyil, müsbət yanaşma kimi dəyərləndirmək olar. Çünki Stoltenberg belə ifadələri ilk dəfə demir. Təəssüflər olsun ki, çox zaman deyilən sözlər ilə söz kimi də qalıb, fəaliyyətdə isə heç bir şey dəyişmir. Əvvəl verilən sözlərdə ya inkar edildi, ya da nəticəsi olmadı. Başda ABŞ olmaqla üzv ölkələr nə terror təşkilatlarına yardımı kəsdi, nə də Türkiyənin həyata keçirdiyi və keçirəcəyi antiterror əməliyyatlarına yaşıl işıq yandırdı. NATO terror təşkilatları məsələsində Türkiyə ilə eyni fikirdə olsa da, ABŞ-ın başında olduğu bir qrup ölkə YPG və Sitini terror təşkilatı kimi tanımadıqlarını qeyd edirlər. İsveç və Finlandiyanın üzvlük məsələləri ortalıqda olmasaydı, Türkiyə zirvə toplantısında YPG və Sitini terror təşkilatı kimi tanınmasını gündəmə gətirəcəkdi. Lakin buna ehtiyac qalmadı. İsveç və Finlandiya öz imzaları ilə PKK, PİT, YPG, hətta FETÖ-nü də terror təşkilatı kimi tanımış oldular. Bu memorandumu digər ölkələrin xarici işlər nazirləri də imzalayacaq. Nəticədə onlar da sadaladıqlarımızı terror təşkilatı kimi tanımış olacaqlar. Türkiyə Suriyada onların da qəbul etdikləri terror təşkilatlarına qarşı hərəkət gerçəkləşdirmək istəyir. Ona görə memorandumun imzalanması planlaşdırılan Suriya hərəkatına qarşı səslərin çıxmasının qarşısını alacaq. Fikrimcə, bunu qırmızı işıq olmasa da sarı işıq kimi qiymətləndirmək mümkündür. Bəs Türkiyənin bu qərarı Rusiya ilə münasibətlərə necə təsir göstərəcək? Bütün atılan addımların müsbət və mənfi təsirləri var. Əlbəttə ki, Türkiyənin İsveç və Finlandiyanın sözü gedən şərtlər çərçivəsində NATO üzvlüyünə razılıq verməsi müəyyən mənada münasibətlərdə soyuqluq yaradacaq. Çünki Türkiyə bugünədək tarazlaşdırılmış bir siyasət həyata keçirdi və tərəflərə eyni məsafədə dayandı. Türkiyənin son mərhələdə Stokholm və Finlandiyanın üzvlüyünə hə deməsi qüvvələr balansını tamamilə dəyişə bilər. Bunun nəticələrini zaman göstərəcək. Lakin fikrimcə, Rusiya burada imtahandan keçə bilmədi. Çünki Türkiyə üzvlük məsələsinə yox dediyi zaman da Rusiya Suriyada planlaşdırılan hərəkatın keçirilməsinə etiraz etdi. Dolayısıyla Rusiya Türkiyənin ona verdiyi fürsətdən istifadə edə bilmədi və indi nəsə demək haqqını itirdi. Türkiyənin imzaladığı memorandum NATO daxilində bir fəaliyyətdir və burada birbaşa hədəf Rusiya deyil. Fikrimcə, əgər Rusiya Suriyanın şimalını planlaşdırılan hərəkata biraz ağıllı yanaşsa, indi qüvvələr balansı fərqli ola bilərdi. Moskvanın Türkiyənin bu addımına görə ölkəmizdə əlaqələri tamamilə pozacağına inanmıram. Çünki Rusiyanın hazırda tək nəfəs aldığı ölkə Türkiyədir. Lakin bayaq da dediyim kimi, münasibətlərdə nisbətən soyuqluq ola bilər. Sizcə, Finlandiya və İsveçin yaxın gələcəkdə təşkilata üzv qəbul edilməsi Baltik dənizini NATO gölünə çevirə bilərmi? Əgər İsveç və Finlandiya təşkilata üzv qəbul edilsə, Baltik dənizini artıq NATO gölü deyə bilərik.
Geriyə tək Kaliningrad qalır, o da Baltik dənizi hövzəsində həbs edilmiş bir hücrəyə bənzəyir. Əlbəttə ki, hadisələrin belə inkişafı Rusiyanın etirazına səbəb olacaq. Ancaq xatırlayırsınızsa, Finlandiyanın üzvlüyü ilk dəfə gündəmə gələndə Rusiya bunun müharibə səbəbi olacağını demişdi. Lakin sonra NATO-nun Rusiya ilə sərhədə əsgər və hərbi texnika yığmayacağı təqdirdə Finlandiyanın təşkilata üzvlüyünün Moskva üçün problem yaratmadığını deməyə başladılar. Bu açıqlamaya səbəb isə Rusiyanın Ukraynada qan itirməsi və ağır zərbələr alması oldu. Fikrimcə, Rusiya kinli bir dövlətdir və hazırda Ukraynada çətin bir müharibənin içərisindədir. Əgər Rusiya Ukraynada əlini daha da gücləndirsə və irəliləsə, İsveç və Finlandiyanın üzvlüyünə etiraz edə, hətta bəzi ölkələrə sanksiyalar tətbiq edə bilər.